Əsasında biz deməli hal-hazırda 44 günlük vətən müharibəsi şəhidi İskəndərov Elvin Aydın oğlunun doğulub boya başa çatdığı evdəyik. Deməli bu şəxsləri də sizə təqdim edeyim də. Çünki çəkiliş getdiyinə görə bilinməlidir ki, mən Şabran rayon deməli icmasının inkişafı üzrə təlim və resurs ictimai birliyinin sədri, yəni qeyri-hökumət təşkilatının sədri. Seydağa məlumdəki rayon icra hakimiyyətinin şəhid ailələri, vətən müharibəsi iştirakçıları ilə işin təşkili şöbəsinin məsul əməkdaşı. Rəşad Əmrəoğlu ki, Şabran şəhəri üzrə inzibati ərazi dairəsi üzrə nümayəndənin müavinidir. Gəlişimizin məqsədi odur ki, deməli biz layihə həyata keçirmişik. Deməli Şabran rayonunun 44 günlük vətən müharibəsi şəhidlərinin əziz və unudulmaz xatirəsinin yad edilməsi, onlara ailələrinin ziyarət olunması, onlara maddi və mənəvi dəstək göstərilməsi layihəsini həyata keçiririk. Bu layihədə Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə yardımı ilə həyata keçirilir. Yəni bu məqsədlə gəlmişik, sizi şəhid ailəsini ziyarət edək və eyni zamanda bir ədəd xalça hədiyyə təqdim edəcəyik sizə. Yəni bildirmək istəyirəm ki, şəhidlik zirvəsinə ucalmaq böyük şərəfdir. Böyük iftixardır, qürur mənbəyidir. Bildiyiniz kimi 44 günlük müharibə bizim möhtəşəm qələbəmizlə başa çatdı. 30 il düşmən tapdağı altında olan torpaqlarımız azad oldu. Bu qələbə möhtərəm prezidentimiz Müzəffər Ali Başkomandan İlham Əliyev rəhbərliyi altında milli ordumuzun şücaət və qəhrəmanlığı sayəsində mümkün oldu. Əlbəttə ki, bu müharibə şəhidlərimizin qanı və canı bahasına başa gəldi. Asanlıqla başa gəlmədi. 3000-ə yaxın şəhidimiz oldu. Və eyni zamanda Şabran rayonundan da 29 nəfər igid həmyerlimiz müharibədə qəhrəmancasına çalak oldu. Elvin həqiqətən qəhrəman oğlu. Hə. Elvin İskəndərov. Xüsusi təyinatlı qüvvələrdə nömrə 2-də işləyir, 14 il. Aprel döyüşlərində iştirak edir. Elvin baş gizir olur. Cəbrar rayonu ərazisində gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Elvin öz istirahəti görüb onun 052-nin uşaqları gəlir. Öz istirahətin gedib o uşaqlarla döyüşüb. Vətənpərvərdir. Həqiqətən o burada hazırlaşıb vankomata gedəndə, vankomatda onun alnından öpdü orada onun adı yazanlar ki, sən necə igid oğlansa, o uşağın mənim dişi ilə, dırnağı ilə, zülümlə gedib o işdə, o səviyyəyə, o ucalığa çatmışdı, əli çörəyə çatanda. Elvin İskəndərov təkcə 44 günlük müharibə Elvin hər təlimi bir müharibə olub. Səhv etmirəsən, aprel döyüşlərindən də iştirakçısı olur. Aprel döyüşlərində bilirsin nə qədər o başına pul qoydular ermənilər. Bəli. Mənim uşağım şəhid olanda o ermənilər onu paylaşıb seviniblər ki, bununla canımız qurtardı. O komandiri, generalı, mayoru hamısı Elvinə adına Tiger qoydular. O qədər güclü, o qədər igid, o bilirsin necə videolar var. Türkiyədə oxuyub, Almaniyada oxuyub, məsəl bütün onlar hamısı paylaşır. Ancaq heç Bakı paylamır. Heç bizdə baxıram, görürəm ki, Elvin başqa ölkələrdə oxuyub, orada nə qədər təlimlər keçir. Onlar paylaşır, Türkiyə Elvin nə qədər paylaşır, danışır. Ancaq Bakıda bir dəfə görməmişəm ki, paylaşsınlar, danışsınlar. Zavur müəllim gəldi burada, çəkdi Elvinə. Gördüm ki, 20 yanvarda bir mahnısı oturmuşdu, orada baxdım, gördüm ki, televizyada bizim evdə işlik göstərdi. Başqa qapını göstərdilər. Elvin haqqında demədən, o Elvin haqqında danışılmalıdır. Ona görə ki, 14 il mənim balam, 15 il canım qoydu. Aprel döyüşlərində bilirsin, nə qədər erməni tərəfdə meyit daşıyıb o, nə qədər igidcəsinə, qəhrəmancasına döyüşüb, həqiqətən mənim balam. Şəhidlərimizə çağırdı oradan, aprel döyüşlərində. Yazdım, qırıblar 100 metri qalıb.
Yani sadece bir de daha şehit olur. Şehit kardeşisin. Büyük kardeşi. Adınızı? Gelsin İskender. Bunun var şehidimizi kalıp orada yanında şehit bir de daha şehit olur. Yok bir gezeceğime gelip sarılacağım. 100 metreden gelip şehit sarılacak olur. Bir kan mamalı olur. Hele bir adam. Gözünde korkun mu? Beni vetenperver oğlunla. Yalvarırdım ona. Yalvarırdım ki gidme atam. Gidme kurban olalım seni eline. Sen apel döşler gördün. Yazığın gelsin. Sen yoldaşı tek bir tane kızın. Kömürlük edip de. Aa hemen açtı. Ben onu koymadım. Bir seferberlik. Allah'ına yani olsun. Allah'ına olsun. Oturmuştum orada. O beni yalvardı. Gitti gel Naxçıvan'da 6 ay işlerdi. Kalktı geldi. Gitti Bakı'nın bütün vayeni çastarı vardı. Gitti oralarda işlerdi. Kalktı geldi. Dedim burada oturmuştu. O babamın ruhundan dostu. Ben de orada oturmuştum. Gitti dizlerini attı kabağıma. Ellerimden ayaklanıldı. Bizim ama bana halallığı ver. Ben gidiyorum, kaydıp gelirler. Sen bana halallığı ver. Yine gelmedi. Bir gün gecesi elimden gelirdi, ben sabahda işleyirim. Gecesi elimden gelende seher yokun idi, gördüm azan sesi gelir. Her bir yüreğime nesi geldi, dedim ay Allah gel varlam sana. Bu uşağımı sana emanet ediyorum. Bu gidir, kaydır gelir, gidir, kaydır gelir. Allah'ım and olsun, oğlan sözü dağıttım, Süleyman and olsun. Ben orada ona halallığı verdim, gece işimden gelende. O giden gitti falan. Düz 14 ile ilişkiliyorum. Gurur duyursunuz ki ya sizin oğlunuz. Ha gurur duyuram ben ona fəxr edirəm. Ömür boyu gurur duyacaq. 30 illik müharibə son qoydu. O bu gitlərin qəhrəmanlarının içində. Onun adı tarixə düşüb. Onun adı digər şəhidlərimiz kimi əbədi olaraq tarixə düşüb. Həqiqətən balam bilirsən can atır. Yeşil o qədər sevirdi o işin Allah. Onun balasının halda kızdırmadan alışıp yanırdı, yoldaşı tek kızdı. Yalvarı deyelim, gel deyelim, dedik ki, deyeldi birinci işi, işini gayrısına koyup sonra sen özünü aparıyorsun uşağa. Elə bir vətənpərvər idi. Həqiqətən o bitki uşağı idi, babalaca uşağı idi, ağlı söz kəsirdi. Elə deyirdi, mən hərbiçi olacağım, mən hərbiçi olacağım. Deyirdim ki, yalvarırdı, mənim hoşum gəlmirdi. Mən həsəti dözə bilmirəm. Yalvarırdım ki, elə, sən ağlın var, savadın var, 5 dənə dil bilirdi. Ermeninin dilini o elə danışırdı ki, elə ki, mənə sən kimi danışırdı. Bütün erməninin sirrini örgənirdi o. İldə neçə dəfələrlə Ermənistana düşürdü, parça çıxardı. Kəşfiyyatçı kimi. Kəşfiyyatçı kimi yox, o əsr kəşfiyyatçı idi. Xüsusi təyinatlı da 052. O vaxt Mikhailo kimi, o... O həqiqətən mənim balam, hə? İndi baxıb görürəm ki, elə bir adamlara ad verirlər, elə bir adamlara deyirlər ki, ancaq mənim uşağım həqiqətən milli qəhrəman adı almalıydı. O elən kimi iqid oğlu idi. Həqiqətən onun generalı, mayoru, iş yoldaşlarını görürüm. Mən bu evinin yanında olmamışam. Onlar danışıblar mənə. Heç mən bilməmişəm ki, mənim balam elən kimi dişdə işləyib. Qorxum oldu gözünün əsas oldu ki, əsas oldu ki. Sizin oğlunuz müqəddəs anamar oğlunda. Mən yalvarırım sizə, xahiş edirəm. Heç kim istəmirəm sizə. Bir də mənim uşağımın adına məktəbin adı verilsin. Tezliklə. O Səmanə xanım yazıb. Yalvarırım, xahiş edirəm. Yox, narahat olmayın. Əvvəl qanunda belə bir şey var idi. Bir ordan alma, bir ordan alma. Yani fəxrlənmən oğullarımızdandır ki bizim küsənatlarımızda döyüş yolu olan şəhidlərimizdəndir. Bir balanla bir yerdə işləyir. Bu xəyal var, əsrlər xəyal. Əsgər idi. O ancaq uşaq, bayoğun uşaq idi. Bayoğun uşaq idi. Yaxşı məktəb tutaran uşaq idi. Onun da seçmişdilər. Narahat olmuyor, heç nə görə, heç nə görə narahat olmuyor. Yani məni tanıyırsınız, bilirsiniz, gəlib gedmişsiniz. Yani heç nə görə, nə vaxtından, gününün asıl olmuyor. Yani gələ bilərsən. Çay bizim çay. Atam gəl sən. Məktəbə görə də narahat olmuyor. Məktəb olsa ki, yoxsa sümüklərim yanar mənim balamız heç olmasa zəhmət. Bir bağlıca nəfəs alaram ki, onun adı yaşayır. Narahat olmuyor. Onun zəhmətinə bir bağlıca heç olmaz. Onun adı yaşayır. Yox, hansı məktəbdə oxuyursa, İskəndər Övervin adına məktəbdə. İnstitutda da onu deyəcəklər, o ömür boyu. İnşallah, zaman öz qiyməti verəcək. Hamı birdən olmur ki, yavaş-yavaş. Bilirsən, yedə bala canlı idi, mühəmin yenə bir gən böyük o idi, hər məsləhətçim o idi, ağıllı balam idi, savadlı balam idi.
Hara lazım idi bizə, əl axtardı, o orada alınırdı. Elvinin bir kəlmə sözü, hə, indi elə biləm ki, bütün həyatım sönüb də, elə belə də. İnşallah, arzuların həyata keçər, inşallah. Bir gün narahat olun. Fahişeyim sarısı için. Atam gel oturuyorsun. Zərri olan tədbirlər görülür də. İndi bir şey yerə müraciət edəndə bir şəhid ailəsi kimi sizin müraciətlərinizə baxırlar da. Baxır, bax, nəzərə alırlar da. Sağ olsunlar da, Allah ki, mələsini. Köpək eləyirlər. İlham əliyir, Allah can sağlığı üçün ona qiymət verir, hörmət edir. Prezidentimizin, birinci vice prezidentimizin şəhid ailələrinə diqqət qoyaq, səhəmiş olub və bundan sonra da olacaq. Biz də vətəndaş cəmiyyəti olaraq bu prosesə qoşuluruq, şəhid ailələrinə diqqət və qayğımızı imkan daxilində əsirgəmirik. Və bundan sonra da bu sahədə öz səylərimizi əsirgəmirik. Bir ömrətdə açmasın, hər ilə şəhidlərimiz küçük ösbası olmasın, ömrətdə açmasın. Azərbaycan torpaqların 30 işgal altında olan torpaqlarımızı birinci gün bizim oğullarımız aldı. Yəni, 50 mindən çox iştirakçımız müharibədə iştirak edir. 3 minə yaxın şəhərimiz var. Yəni, tarix yazan oğullarınızı, yəni, bugünkü gündə dövlətimiz, millətimiz, xalqımızın heç kimin haqqı deyil ki, o oğulları yaddan çıxarsın. Nə qədər ki, biz, Azərbaycan xalqı, şəhid anaları, şəhid qardaşları, yəni, dövlət qurumları, sağ olsun cana bağlı baş komandarımız ki, bugünkü gündə şəhid ailələrinə, şəhidlərinizə diqqət və qayğı göstərir. Bizim də borcumuz ki, yəni o döyüşdə olan, olmayan bütün Azərbaycan oğulları, yəni bizim şəhid qardaşlarımızı yaddan çıxarmamalıdır. Şəhid anaları, şəhid atalarına daim borcu yox. Allah kimi razı olsun. Ya şəhidin atası burada yoxdur. Həm uşaqların yanına gedir. Yəni gedib indi həm ana kimi öz vəzifəyi yerinə yetirir, həm də atasını da bu təmsil edirsiniz də. Burada olmasa da siz bir şəhid validi, bir ana kimi siz öz fikirlərimizi dediniz də. İndi biz də gəlmişik, istəyirik o hədiyəni sizə təqdim edək. Çox sağ olun. Sən gətir, təqdim edin. Xalçı evlərində bir şey var, orada şükürlər mələyək. Bir ədəd xalçı, hədiyyət. Bu buklətləri də, üzvlər arasında, buklətlər də, burada şəhidlərin şəkilləri də var. Müharibə haqqında, mövzu, hamısı var orada. Deməli, bizim həyata keçirdiyimiz rayihənin mövzusu, hamısı var orada. Orada sözü oranın bir izahəsi var, ha? Mən də növsak olur, orada dəmək istəyəcək, məhləsi. Bizim səlahiyyətimiz olan bir şeydir. Onu mən kimə gəlir, sıra mən gedirlər, işə gəlir. Nəzik yenə gedirlər, sıra mən gedirlər. Əsas odur ki, orada şəhər başlayacaq. Hamısı şəhər başlayacaq. Bir damla qanı yerə tökülsə, qatmağı deyə yer olmadı deyə yazmışam. Acaba baxmışsınız, şəhərin mərkəzində şəkilləri varmışam. Eşidmişəm, görmüşəm. Poşna, polis şöbəsinin arasında. İkin o teatrın öz böyüz. Şəkilləri varmışıq, axşamlar da projektorla zaten inşallah. Keçəndə oradan görərsiniz. Orada da şəkil var. Onu düşəbəndə. Asan məsələdir. Asan məsələdir. Bu yükün də mənə həlli olan... Biz də uşağın da söhbət edirik. Az qalana deyirik, oraya zarsalar, kömək-kömək edib şey var. Yəni o, izah kimətində səlahiyyətində olan bir şey deyil. Yəni o, gələsikar... Yerin deyirsinlər, camanı izah edirik. Yer var orada, birbaşa, birbaşa... Biz də istəyir ki, səhbəri yuxarı tərəfdən. O, yuxarıdan zarlayırlar. Yəni, izah kimətində səlahiyyətində olan bir şey deyil. Gələsikar, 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 gələ
Yani ki o yeni bunlar üzere iş üstüne dönen. O Kur'an'ın sanatında olan bir şeydir. Çünkü o nezarette olan bir şeydir. Yaxşı. Bir içim içim, içmə. Allah şəhidlərimizə rəhmət eləsin. Allah sizə can sağlığı. Onların əziz xatirəsi qəlbimizdə daim yaşasın. Siz də bir valideyn kimi, Ürfan kimi oğlunuzla qürur duymalısınız. Fəxr duymalısınız. Ona görə ki, o şəhidlik zirvəsinə ucalıb. Elə bir uca məqama yüksəlir. Uca məqama yüksəlir. Yerə bilginə ki, bax, uşaqlıqdan seçilirdi. Məktəbə gedirdi, məktəbə seçilirdi. Məhlədə seçilirdi, iş yerində seçilirdi, ancaq tərifnamələr, ancaq elə bir gülən ki, ilahidən nəmlətər yaranmışdı uşaq, ağıl dəryası, dağıl dəryası. Vətənpərvər oğul olur da, Allah rəhmət eləsin, sağ olun. Allah kimi əlif olsun, Allah can sağ olun, gələn əlavə.